Aşıq Zülfiyə İbadova vəfat edən qardaşından danışıb, kövrəlib. Bu haqda 7 tamam proqramında bəhs edən musiqiçi qardaşı qızının toyu olacağını deyib. Qardaşın dünyasını dəyişəndə övladının üzünü görmədi. Qız anasının bətinində idi. 40 mərasimindən 2 gün sonra dünyaya gəldi. Qardaşım 27 yaşında vəfat etdi. Oğlunu gördü, qızını yox. O dünyaya gələndə deyirdik, qara qızdı. Qız 6-cı sinifdə oxuyanda gəlinimiz də vəfat etdi. Qardaşımın ürəyində problem var idi. Bir dəfə halı pisləşdi, həkim apardıq. Həkim dedi, aparın, 2 saat ömrü qalıb. Onu maşına qoyub Tovuza göndərdik. Yolda zəng vurduq ki, maşın necə gedir? Sürücü dedi ki, oturub çay içirik. Yolda qardaşım ayılıb çay içib. Ondan sonra 15-20 gün yaşadı. Gəlinimiz vəfat edəndə uşaqları mənə tapşırdı.